Bakı vaxtilə saat 19 efirdə ARB Xəbər studiyada Hüseyin Azərdir. Hər vaxtınız xeyir və qısa xəbər başlıqlarına nəzər salıq. Cəbhədə ermənilərin təxribatının qarşısı alındı. Düşmənin diversiya qrupunun üzvü ələ keçirildi. Qərarın ümumiyyəti qoruyanlar üzəri yandan rektor prezidentimizin Azərbaycanda dəhşət. Ana 5 yaşlı qızının südünə zəhər qataraq öldürdü. Bu da uşağın atası. Sonra mənə deyib ki, biz mən eləmişəm deyə. Lənkəranda evə basqın edildi. Ana öldü, qızı yaralandı. Xəstə orta kafi vəziyyətdə reanimasiya şöbəsində yerləşdirilmişdir. Rəsmi sənəd olmadan dini nikah tam qanunsuzdur. Komitə sədri axundlara xəbərdarlıq etdi. Həmin şəxslər cərimələnə bilər. Azərbaycanda avtomobil yolları pullu olacaq. Bu yollarla gediş neçəyə başa gələcək? Lənkərandan Bakıya minik avtomobili ilə hərəkət edən sürücülər 234 kilometrə görə əlavə 9 manat 36 qəpik pul ödəməlidirlər. Hələ neçə ildir qadanız alım, burada belə fəlakət olmuyub. Dolu, leysan, sel. Hidrometeoroloqlardan yeni xəbərdarlıq. Bayram günlərində gediş-gəlişdə problem olmayacaq. Xəttə əlavə 200 avtobus buraxıldı. Azərbaycanda bayram namazının vaxtı açıqlandı. İndi isə təfərrüatı ilə. İyunun 20-si axşam saatlarında Ermənistan Silahlı Qüvvələrinin Kəşfiyyat Təxribat Qrupu qoşunların təmas xəttində müdafiə xəttini keçməyə cəhd göstərib. Bölmələrimizin düşmənə qarşı gördüyü qabaqlayıcı tədbir nəticəsində Kəşfiyyat Qrupu itki verərək geri çəkilməyə məcbur edilib. Təxribat Qrupunun bir üzvü ələ keçirilib. Müdafiə Nazirliyi qrupun həmin üzvünün görüntülərini yayıb. Mən Zavir Hovanis Karapetyan 16 noyabr 1974-cü ildə Noyanberyan rayonunun Dovex kəndində anadan olmuşam. Hazırda Noyanberyan rayonunun Dovex kəndində yaşayıram. Mən kənd sakiniyəm, pul müqabilində ödənişli döyüş növbətçiliyinə cəlb olunuram. Əlverişli sava şəraitindən istifadə edərək, yəni yağışlı, dumanlı və havanın qaranlıq vaxtlarından istifadə edərək, Azərbaycan Silahlı Qüvvələrinin döyüş mövqələri istiqamətinə irəlilədik. Məqsədimiz Azərbaycan Silahlı Qüvvələrinin bölmələrinin yerləşdiyi mövqəyə basqın edərək, orada olan əskərləri öldürmək olub. Qrupumuzun tərkibində 2 nəfər yaralı oldu və digərləri xəsarət alanları götürərək erməni mövqələri istiqamətinə qaçdılar. Mən qaça bilmədim və gizlənmək qərarına gəldim. Daha sonra Azərbaycan Silahlı Qüvvələrinin əskərləri mənə ələ keçirdilər. Beynəlxalq Qızıl Xaç Komitəsinin nümayəndələri Dağlı Qarabağda saxlanılan azərbaycanlılara baş çəkiblər. Onlara ailələrinə məlumat çatdırmaq üçün imkan yaradılıb. Qeyd edək ki, hazırda Dağlı Qarabağda 3 azərbaycanlı saxlanılır. 2014-cü ildə Rusiya vətəndaşı Dilqəm Əskərov və Azərbaycan vətəndaşı Şahbaz Quliyev Kəlbəcərdə öz ata-baba yurdlarını ziyarət etmək istəyərkən Ermənistan əskərləri tərəfindən girov götürülüblər. Azərbaycan vətəndaşı Həsən Həsənov isə güllələnərək öldürülüb. Digər Azərbaycan vətəndaşı Elnur Hüseynzadə bu ilin fevralında Talış kəndi istiqamətində naməlum şəraitdə ermənilərin əlinə düşüb. Dağlı Qarabağ münaqişəsi ilə bağlı danışıqlarda uğurlu nəticə əldə edilməsə, bu ilin payızında ciddi toqquşma baş verə bilər. Bakıda mətbuat konfransı keçirən rusiyalı politoloq Sergey Markov bu bəyanatla çıxış edib. O, Rusiyanın münaqişənin əlində səylərini daha da artırdığını bildirib. Azərbaycanla Ermənistan arasında danışıqlar danışıq xatirinə deyil, sülh istiqamətində konkret razılığın əldə olunması üçün aparılmalıdır. Münaqişə tərəfləri arasında substantiv danışıqların həyata keçirilməli olduğunu deyən Rusiya Dövlət Dumasının sabiq deputatı, Siyasi Araşdırmalar İnstitutunun direktoru Sergey Markov ölkəsinin bu məsələdə ən aktiv vasitəçi olduğunu söylədi. Politoloq yaxın aylarda cəbhə xəttində hər hansı toqquşma olacağına inanmadığını bildirdi. Azərbaycan, Armeniya,
Her şeyden evvel ona göre ki, her iki ülke, hem Azerbaycan, hem de Ermenistan turizm mövsümünü doğru şekilde geçirmekte maraqlıdır. Bilirsiniz ki, millerle turisti döyüş şəraitinde olan ülkeye cəlb etmek çetindir. Lakin təəssüflə deyirdim ki, eğer danışıqlarda uğurlu nəticə elde edilməsə, bu ilin payızında hansısa ciddi toquşma baş verə bilər. Bu, mənim prognozumdur. Rusiya ile Azerbaycan arasında bir çox sahelerde əməkdaşlığının inkişaf etdiyini deyən Markov, Azerbaycan silahlı qüvvələrində yer alan yeni Rusiya istehsalı döyüş texnikalarına da diqqət çəkdi. Enerji sektorunda əlaqələr dərinləşməkdə davam edir. Hərbi texniki əməkdaşlıq aktiv şəkildə inkişaf edir. Bilirsiniz ki, Azərbaycana Rusiyanın yeni silahları satılmaqdadır, hansı ki bu Azərbaycan silahlı qüvvələrini ciddi şəkildə gücləndirir. Kənd təsərrüfatının bütün sektorları, eləcə də turizm sahəsi üzrə ölkələr arasında inkişaf davam edir. 2016-cı ildə Rus turistlərin internet üzərindən ən çox sorğu etdiyi ölkənin Azərbaycan olduğunu deyən Markov, Bakının həm yerliləri üçün getdikcə daha cəlb edici məkana çevrildiyini əlavə etdi. Nəriman Hüseynzadə, Fərid Əlizadə, Bakı. Azərbaycanda dəhşətli hadisə baş verib. Ana 5 yaşlı doğma qızını zəhərləyərək öldürüb. Bu tükürpətici hadisədən əməkdaşımız Tehran Orucuoğlu danışacaq. Luiza Saypullayeva Qusarın Hil kəndində ölmüş vəziyyətdə xəstəxanaya gətirilib. Az yaşlını anası Günnara Saypullayevanın öldürdüyü müəyyənləşib. Ana uşağının südünə həşəratlar öldürmək üçün istifadə olunan dərman qarışdırıb. Ömərovlar ailəsi artıq 2 aydır ki, Qusarın Hil kəndindəki bu fermada yaşayırlar. Hadisə məhz ayın 14-də baş verir. Belə ki, uşaq halsız halda saat 5 radələrində çölə çıxır. Uşağı xəstəxanaya aparsalar da, 5 yaşlı Luiza'nın hayatını xilas etmək mümkün olmur. Mallar bıraktı, kümə geldim ben de. Gelip burada mallar açıldı, apardı şey, oynayan aşağıdı. Bir saat da keçmedi, gördüm şey, arvat geldi. Kuşkuyu buradan ağlayır, işte uşağı ölüyor. Müdüre şey, zeyn edip, geldi onu maşın, aparıp şeye, Qusara, polis. Bir yarım saat de hiç olmayıb, sizden gelip ki, uşağa rahmet edildi. Bəxtiyar Ömərov hadisəni törədən həyat yoldaşının psixoloji vəziyyətinin yerində olduğunu bildirir. Onlar 12 ildir evlidir, bir qız evladları olub. Sonra mənə deyib ki, biz, mən eləmişəm deyib. Deyib, nə şey, nə eləyib deyib. Deyib ki, biz, belə şeylər verib deyib. O dərman göstərib mənə, biz sütə qarışdırıb verib deyib. Ailə Qusarın Şirvanovka kəndindən 2 ay öncə Hil kəndinə daşınıb. Faktla bağlı araşdırmalar davam etdirilir. Tehran Orucuoğlu, Məhərrəm Feyzullayev, Qusar. Lənkəranda isə ana öldürülüb, qızı yaralanıb. Bu, evə edilən baskın nəticəsində baş verib. Lənkəranın liman şəhəri Telman Bağırov 32 ünvanında yerləşən evə gecə saatlarında kimliyi hələlik istintaqa məlum olmayan şəxs hücum edib. Nəticədə 63 yaşlı Arifə Nəcəfova və onun qızı, 40 yaşlı İlahə Nəcəfova kürək və qol nahiyələrindən çoxsaylı bıçaq xəsarətləri alıblar. Xəsarət alan hər iki sakin Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb və əməliyyat ediliblər. Həkimlərin müdaxiləsinə baxmayaraq 63 yaşlı qadının həyatını xilas etmək mümkün olmayıb. İkinci xəstə isə Nəcəfova İlahə Təfəkkül qızı 1977-ci təvəllüd. O da deməli sol döş qəfəsinin müxtəlif istiqamətlərində kəsilmiş, deşilmiş yaraları ilə daxil olmuşdur. Xəstə təcili cərrahi əməliyyata götürüldü. Hal-hazırda xəstə orta kafi vəziyyətdə reanimasiya şöbəsində yerləşdirilmişdir. Yaxınlarının deməsinə görə hadisə zamanı evdə İlahə Nəcəfovanın az yaşlı oğlu da olub. O, anasının və nənəsinin vurulduğunu pəncərədən görüb və telefonla dayısına zəng edib. Qonşular həmin vaxt səsə gəlsələr də evə girən şəxsi yaxalaya bilməyiblər. Hadisəni törədən şəxsin kimliyinin müəyyənləşdirilməsi istiqamətində əməliyyat istintaq tədbirləri həyata keçirilir. Faktla bağlı Lənkəran şəhər rayon polis şöbəsində araşdırma aparılır. Məhəmməd Rzayev, Şahin Mirzəyev, Lənkəran. Xəbərləri davam etdiririk. Qərb bölgəsinə yağan leysan yağışlar Gəncənin Hacıkənd qəsəbəsində dolu ilə əvəzlənib. Nəticədə qəsəbədəki evlərə, habelə şəxsi təsərrüfatlara ciddi ziyan dəyib. Saat 17 radələrində başlayan dolu güclü küləklə müşahidə olunub. Təqribən 10-15 dəqiqə davam edən yağıntıdan geriyə bu görüntülər qalıb.
Qəsəbədə olan 126 evdən 114-ünün dam örtüyü tamamilə və ya qismən zədələnib. Əksər evlərin pəncərələrinin şüşələri sınıb, bəzi tikillərin zirzəmisinə yağış suyu dolub. Damı zədələndiyindən evlərin daxilinə də ciddi ziyan dəyib, tavandan axan su ev əşyalarını, yorğan döşəyi, döşəməni yararsız hala salıb. Evimizi, eşiğimizi görürsünüz da nə gündədir? Evimizin pəncərələridir, ondan sonra görürsünüz, bütün televizordur, kirşadır, hamısı məhv olub ki. Fərdi təsərrüfatlara, habelə sosial obyektlərə də xeyli ziyan dəyib, 15-ə dək avtomobil zədələnib. Həmçinin, demək ki, Gəncə Göygöl yolunun Hacı kənd hissəsində müəyyən yerlərdə istinad divarları sürüşmə nəticəsində, sel sularından olan sürüşmə nəticəsində uçmuşdur və asfalt yolun asfalt hissəsində də müəyyən hissələr yararsız hala düşmüşdür. Dolunun bu qədər çox fəsad törətməsinin əsas səbəbi də onun ölçüsüdür. Bax, hazırda dəlimdə görürsüz, həqiqətən də çox böyük ölçüdədir yağan dolular. Bir saat keçib təqribən dolunun yağmasından və hələ ərimiş halı budur. Diametri 3 santimetrə çatan dolu qəsəbə sakinlərini də heyrətləndirib. Hələ neçə ildir qadanız alım, burada belə fəlakət olmuyub. Hamıya da ziyan dəyib, evlərimi də dolu, pis vəziyyətə qov. Gəncə Şəhər İcra Hakimiyyətinin başçısı Elmar Vəliyev ərazidə olub, təbii fəlakətdən zərər çəkən evlərə baxış keçirib. Daha sonra sakinlərlə görüşən Şəhər İcra Hakimiyyətinin başçısı təxirə salınmaz tədbirlərin görülməsi üçün müvafiq qurumlara göstərişlərini verib. Fövqəladə Hallar Nazirinin əməkdaşları ilə birlikdə komissiya yaradılıb və komissiya evlərə baxış keçirilir, bütün evlərə dəyən ziyan aklaşdırılır və tezliklə yaxın zamanlarda bütün fəsadlar aradan qaldırılacaqdır. Eyni vəziyyətin gələcəkdə də yaşanmaması üçün yararsız hala düşən keramik dam örtükləri metal olanlarla vəzənəcək. Gülnar Fazilqızı, Seymur Əlizadə, Gəncə. Dolu Göygölün 13 kəndinə də ziyan vurub. Əsasən, kənd təsərrüfatı və evlərin dam örtükləri təbiət hadisəsindən zərər görüb. Taxıl zəmləri, meyvə ağacları, əkin sahələri, xeyli sayda toyuq, cücə və malqara tələf olub. Rayonun 8 kəndində yaşayış evlərinin dam örtükləri tamamilə dağılıb. 5 kəndlə isə gediş-gəliş çətinləşdiyindən ona yaxın ağır texnika yaranan problemin aradan qaldırılmasına cəlb olunub və hərəkət yenidən bərpa edilib. Bizim tərəfimizdən elektrik təsərrüfatıdır, rabitədir, yoldur, bununla bağlı hansı ki, yəni bu günləri biz rayon fövqəladə hallar komissiyasının xətti ilə, yəni bu işləri aradan qaldırırıq. Gecə saat 2 radələrinə kimi işlənmişdir və kəndlərin hamısında, yəni işıq, eyni zamanda yolları da olan qumlar, daşlar, yola çıxan hamısı təmizlənmişdir, yolda hərəkət bərpa olunmuşdur. Hazırda da işlər yenə davam etdirilir. Qaranlıq çökdü, heç bir yer görükmədi. Tufanla bağlı uraqan elə bilkin. Dolu da buz parçası, dolu deyil də, bu dolu olur, yumurta oxşar, qartıq oxşar. Ancaq bu buz parçası elə bil kəsik-kəsik naxışlanıb buraxılmışdı. Yəni tövsüldü, bax, belə bütün kəndi, şəhriyyət kəndini təmiz məhv edib. 88 yaşımın içindəyim, belə dəhşətli hadisə görməmişəm. Bu dolu deyildi, yağış deyildi, iri buz parçaları yağırdı. Evlərdə kırışalar, damlar, tansı dağılır. Dolu və leysan yağışlar Tovuzda da bir sıra fəsadlara yol açıb. Evlər suyun altında qalıb. Tovuza yağan güclü dolu rayonda bir sıra ciddi fəsadlara yol açıb. Davamlı yağan leysan rayonun Xatınlı, Qaraxanlı, Qədirli və Düz Cırdaxan kəndlərində sakinlərə çətin anlar yaşadıb. Əlmərdanlı kəndində isə sakinlər gecəni çöldə keçirməli olublar. Səbəb 16 ailədən ibarət binanın suyun altında qalması olub. Evlərin dam örtüyü çöküb. Demək olar ki, ümumiyyətlə, sakinlər gördüyünüz kimi hamısı binanın həyətinə yığılışıblar və iddia edirlər ki, gecə yatmağa yerlər yoxdur və hazırda da gördüyünüz kimi yağış davam edir. 40 ilin tikilisi olan 2 mərtəbəli binanın tavanı çatlayıb. Bu da yağan yağışın evlərin içərisində daxil olmasına zəmin yaradıb. Bura bizim yataq otağımızdır. Yataq otağımız bax bu vəziyyətdədir, su içindədir. Bütün yuxarı tavanı, yuxarıdan qırşanı salafanlamışıq, çıxalı ilə, nə yardım eləmiş, mümkün deyil, suyun hamısı içərdədir. Çox pis vəziyyət, ancaq çöldə, biz bu qorxu içərisində çöldə dururuq. Bax, qrabatın üstünə damir, harada yatasan, nə təri yatasan, bax, nə təri yataq, harada yataq, bax, belə qalmışıq. Yeri tökülüb, qaşıq da yoxdur düzək oraya. Hamısını düzmüş yalan ki, daha polun üstə yağır, poldan da şarköyə tökülür. Həyət evləri isə tamamilə su altında qalıb. 2 saatdan çox davam edən leysan onları da evlərindən didərgin salıb. 2 dənə körpə uşaqdır,
Bu otaqda, o otaqda da var hemen bu variant. Ondan sonra qırşa təmiz darmadağın olub. Bak bu dolu, dolu, dolu demək olmazdı, buz parçası. Bak bu yaxın müddətdə yağdı. Bak onun dalından da hemen variant dalın. Bir mən döləmək bir neçə evlərdir. Mövcud vəziyyətlə bağlı Tovuz rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Bildirdilər ki, onlar da vəziyyətdən xəbərdardılar. Təbii fəlakətlə bağlı komissiya yaradılıb və sözgedən kəndlərdə ziyan dəyən evlərin hamısı qeydiyyata alınıb. Yusif Qoca, Cümşüd Məmmədov, Əfqan Ələsov, Tovuz. Sinoptiklərin proqnozu isə ürək açan deyil. Sabah yenə leysan yağacaq, dolu düşəcək. Bakı və Abşeron yarımadasında yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Rayonlarda da şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi proqnozlaşdırılır. Qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Bakıda və Abşeron yarımadasında hava şəraitinin günorta saatlarında 28-29 dərəcə arasında dəyişirsə, lakin sabah isə havanın temperaturu günorta saatlarından 24-25 dərəcə isti təşkil edəcək. Belə ki, sabah paytaxtda hava şəraiti dəyişkən bulutlu olacaq, ara bir tutulacaq. Səhər və gündüz saatlarında isə yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı ehtimalı olunur. Eceli bölgələrimizə getdiyimiz kimi 22-sində gün ərzində, eceli 23-ü günorta saatlarına dək qeyri-sabit hava şəraiti müşahidə olunacaq, şimşək çaxacaq, ara bir yağış yağacaq. Bəzi rayonlarda isə yağışlar leysan xarakterini intensiv olacaq. Lakin 23-ü gündüz saatlarından başlayaraq artıq yağıntılar tədricən kəsiləcək və 24-ü eləcə də 25-i gün ərzində əksər rayonlarda əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq. Havanın temperaturu bölgələrimizdən 24-dən etibarən tədricən yüksələcək. Rəsmi sənəd olmadan dini nikah tam qanunsuzdur. Komitə sədri axundlara xəbərdarlıq etdi. Həmin şəxslər cərmələnə bilər. Azərbaycanda avtomobil yolları pullu olacaq. Bu yollarla gediş neçəyə başa gələcək? Lənkərandan Bakıya minik avtomobili ilə hərəkət edən sürücülər 234 kilometrə görə əlavə 9 manat 36 qəpik pul ödəməlidirlər. Bayram günlərində gediş-gəlişdə problem olmayacaq. Xəttə əlavə 200 avtobus buraxıldı. Azərbaycanda bayram namazının vaxtı açıqlandı. Dini qurumlarla iş üzrə Dövlət Komitəsi yerlərdə çalışan axund və imamlara nikahla bağlı xüsusi tapşırıq verib. Komitənin 16 illik fəaliyyətinə həsr olunan tədbirdə qurumun rəhbəri Mübariz Qurbanlı bu barədə danışıb. Vətəndaşlar rəsmi nigaha daxil olduqdan sonra həmin nigahı dini qaydalarla da davam etdirmək istəyirsə, bu halda vətəndaşların rəsmi nigaha girməsi ilə bağlı aidiyyatı qurumun dövlət sənədi olmalıdır. Sənəd olmadan din xadiminin bu nigahı din adı altında təsdiq etməsi tam qanunsuzdur. Belə hal olduqda, əgər bu din xadimi rəsmi şəxsdirsə, o mütləq işdən azad edilir və cəzalandırılır. Əgər bu qeyri-rəsmi dinlə məşğul olan adamdırsa, o hüquq mühafizə orqanları tərəfindən məsuliyyətə cəlb edilir. Azərbaycanda hazırda dini komitəyə bir səlahiyyət verilibdir. Bu səlahiyyət ondan ibarətdir ki, yerlərdə qeyri-qanuni dini fəaliyyət göstərən şəxslər aşkar edilərsə, dini qurumlar isə dövlət komitəsinin yerli nümayəndələri onların bu qeyri-qanuni fəaliyyəti ilə bağlı protokol tərtib edərək, onların məhkəmə yolu ilə cəzalandırılması barədə sənəd təqdim edir və buna uyğun da həmin şəxslər cərmələnə bilər. Azərbaycanda Ramazan ayı münasibəti ilə qılınacaq bayram namazının vaxtı açıqlanıb. Qafqaz Müsəlmanları İdarəsindən bildirilib ki, bayram namazı iyunun 26-sında səhər saat 8-də, Əcdər bəy məscidində saat 9-da isə Təzəpir məscidində qılınacaq. Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Hacı Allah Şükür Paşazadənin hər iki məsciddə bayram namazlarına qatılacağı gözlənilir.
Ramazan bayramı ərəfəsində Bakı Beynəlxalq Avtovağzalının iş qrafiki dəyişdirilib. Vağzal iyunun 23-dən 28-nə dək gücləndirilmiş rejimdə fəaliyyət göstərəcək. Bayram günlərində ehtiyat üçün 200 avtobusun ayrılması nəzərdə tutulub. Adi günlərdə 300-330 reyslə 7500-8000 sərnişin daşınması həyata keçirildiyi halda, bayram günlərində təxminən 500-dən yuxarı reyslə 16000-dən çox sərnişin daşınması gözlənilir. İyun ayının 23-dən 28-nə qədər Bakı Beynəlxalq Avtovağzalı gücləndirilmiş iş rejimində fəaliyyət göstərəcəkdir. Bayram ərəfəsində yarana biləcək sərnişin axınının qarşısını almaq və kompleksin ahəngdar işləməsini təmin etmək məqsədi ilə 200 ehtiyat avtobusun relsə buraxılmağı nəzərdə tutulmuşdur. Həmin tarixlərdə regionlara səfər edəcək sərnişinlərimizə tövsiyə edir ki, biletləri bir neçə gün əvvəlcədən əldə etsinlər. Belə ki, il boyu olduğu kimi bayram ərəfəsində də 10 gün qabaqcadan təyin olunmuş bütün qrafik üzrə bilet satışı həyata keçiriləcəkdir. Gələn ilin əvvəli istifadəyə verilməsi gözlənilən Bakı-Ələt-Astara-İran sərhədi yolu ölkədə ilk pullu yol olacaq. Daha qısa sürət həddinin isə yüksək olacağı bu yolda ödənişin miqdarı da müəyyənləşdirilib. Tikintisi davam etdirilən Bakı-Ələt-Astara-İran sərhədi yolu alternativ yoldan təxminən 40 kilometr qısadır. Sürücülərin mənzil başına daha tez və rahat çata biləcəyi bu yolun 1 kilometri üçün ödəniş haqqı minik və yük avtomobillərindən asılı olaraq 4-7 qəpik müəyyənləşdiriləcək. Yeni salınan yolla Lənkərandan Bakıya minik avtomobili ilə hərəkət edən sürücülər 234 kilometrə görə əlavə 9 manat 36 qəpik pul ödəməlidirlər. Bir çox sürücülər bunu heç də sərfəli hesab etmirlər. Əgər bu yol pullu olsa mən getmərəm. Mən belə benzin tökərəm, gedərəm köhnə yolundan gələrəm. 4 qəpik deyirsiniz, neçə qəpik? O mən elə başa düşsə mənim şəxsi fikrimdir. Şəxsə mənə sərf eləməz. Ta ki mən gedirəm Bakıya, Bakıdan qayıdıram məsələn harca neçə kilometr, neçə kilometr yol eləyir. Mən məcburəm, məsələn, müştəridən əlavə artıq pul alam. Yük avtomobilləri üçün müəyyən olunan məbləğ daha yüksək olsa da, yolun istifadəyə verilməsini səbirsizliklə gözləyənlər var. Biz obusu yollarla gedəndə bizim rasolumuz çox çıxırdı. Yaxın olar, sərfəli olar, düz yoldur. Zapçasına da az pul verərik, maşımız dağılmaz. Sürücüləri düşündürən əsas məqamlardan olan ödənişli yollarda sürət həddinə gəlincə... Adi yollardan fərqli olaraq ödənişli yollarda sürət həddi daha yüksək olur. Çünki orada yaşayış məntəqələrindən keçmir. Yaşayış məntəqələrindən keçsə belə onun kənarlarından yola müdaxilə tam sıfıra indirilir. Buna görə də yəni sürət həddi mövcud olan bizdə qanunvericilər əsasən 110 kilometrdir maksimal sürət həddi magistral yollarda. Yəqin ki, orada daha yüksək olar. Alternativ yol olan hazırki Ələt-Astara magistralı da yenidən qurulacaq. Sonrakı mərhələdə Ələt-Astara İran sərhədi yolunun ödənişli olacağı gözlənilir. Yeni salınacaq Ələt-Astara magistralından əldə olunacaq gəlirlərin elə yolun saxlanılmasına sərf olunacağı bildirilir. Məhəmməd Rzayev, Şahin Müzeyev, Lənkəran. Beyləqanın mərkəzində yaranan vəziyyət xüsusilə uşaqları təhlükə ilə üzrə qoyur. Həm xəstəlik riski var, həm də küçə itlərinin hücumu ehtimalı. Əslində, problemin sadə həlli var. Həmin sadə həllin niyə yuvarlıldığını əməkdaşlarımız araşdırıb. Adam öskürək tutur, iyi gəlir, pis iyi gəlir. Xəstələn uşaqlar olur. Az yaşlı Orxanı narahat edən bu vəziyyət onlarla uşağın da sağlamlığını risk altında qoyur. Beyləqanın əsas küçələrindən birinin sakinləri məişət tullantılarının qutu olmaması səbəbindən yaxınlıqdan keçən şor su kanalınatırlar. Burada yaranan antisanitar vəziyyət isə yolxucu xəstəliklərin yayılmasının əsas mənbəyi hesab olunur. Sakinlər bu cür vəziyyətin illərdir davam etdiyini, əslində məsələnin çox sadə həlli olduğunu deyirlər. Ən azından bura zibil qutuları qoyulmalıdır ki, biz də zibillərimizi burada. Bunun hamısı xəstəlikdir. Uşaqların... Məsələn, sağlamlığına, özümüzün sağlamlığımıza malariya xəstəliyinin yaranmasına səbəb olur. Biz də istəyirik ki, zibil qutuları olsun, uşaqlar da əlində ki, zibil gətirsin, asınlar. Bax, belə şərait yaranmasın. Sakinləri üfunət ilə yanaşı narahat edən digər məqam isə sahibsiz itlərin tullantılar olan əraziyə toplanmasıdır. Sahibsiz itlər şəxsən bu zibilliklərin içində çox olub eləyir. İki dənə uşağım var yay vaxtıda da. Gəzintiyə çıxıb eləyəndə bu sahibsiz itlərin əlindən imkan tapa bilmir. Hamısı bu zibillərin
üstünde, etrafında. Beyləqan Kommunal Təsərrüfatlar Kombinatından bildirirlər ki, məsələnin həll olunmamasına səbəb son 3 ildə rayona tullantı qutularının verilməməsidir. Yeşil yoxdur, yeşil. 3 yıl verilmir Beyləqan rayonu. Yani ki bize varanları çoxdan verilmez, deyirler ki bizim tam kaynaklı verilecektir. Verilmelerini verelim de ikisini koyarak. İdarə müdiri bununla yanaşı ərazinin vaxt aşırı təmizləndiyini də bildirir. Vaxt aşırı. Elmir Həsanov, Daşqın Abdullayev, Ramin Ələsgərli, Beyləqan. Yay gəldi, məktəblər tətilə çıxdı. Dərs ili başlayandan uşaqların səbirsizliklə gözlədiyi an yetişdi. Amma bu demək deyil ki, tətilin gəlməsi ilə kitab dəftərə oxumağa da nöqtə qoyulur. Müəllim və valideynlər bu məsələni tətil müddətində diqqətdə saxlasalar da, üz tutacaqları məkanla bağlı problem var. Çünki uşaq kitabxanaları demək olar ki, yoxdur. 8 yaşından bəri bədii kitabxanada kitab oxuyuram. Kitablar götürürəm. Əsasən hansı istiqamətdə kitablar səni daha çox qanıyır? Nağıl istiqamətində xoşlayıram. Zeynəb kimi nağılları sevən az yaşlılar kifayət qədərdir. Azərbaycanın uşaq ədəbiyyatı zənginliyi ilə bu cür uşaqları daim sevindirsə də, bölgə kitabxanaları barədə bunu demək olmur. Nəşirlər çap olunduğunca bizə ədəbiyyat gəlir, uşaq ədəbiyyatı gəlir. Biz uşaqlar bunlardan götürüb istifadə edirlər, amma azdır. Yenə onlara tələbat çoxdur bizdə. Mədəniyyət və Turizm Nazirliyinin görüşündə də Şəki şəhərində keçiriləndə biz bunu vurğulamışdıq ki, bizə yetəri qədər, yəni yoxdur ədəbiyyat, uşaq ədəbiyyatı istəyirik. Problem təkcə uşaq ədəbiyyatının çatışmazlığında deyil. Bəzi kitablar uşaqlara dünya görüşü aşılamaq əvəzinə onların psixologiyasını pozur. Nağıllar sadəcə uşaqları yuxuya aparmaq üçün danışılmır. Eyni zamanda onları yaxşını yamandan, doğrunu yalandan ayıra bilməsi üçün də nümunə olmalıdır. Amma bunu da hər nağıla şamil etmək olmaz. Azərbaycan Nağılları kitabının 87-ci səhifəsində yer alan Multanı Padşahı nağılını eşidəndən sonra əminəm ki, sizin də nağıllarla bağlı fikirləriniz dəyişəcək. Moltanı padşahının bir oğlu, bir də qızı var idi. Oğlu yenicə evlənmişdi, qızı hələ ərə getməmişdi. Padşahın saçına dən düşmüşdü, amma yenə şor gözlüyündən əl çəkmirdi. İndi də oğlunun arvadına aşıq olmuşdu. Bu, səsləndirə bildiklərimizdir. İzləyicilərimiz arasında az yaşlıların da olabiləcəyini nəzərə aldığımızdan ardını gətirmirik. Bizim Azərbaycan nağıllarında şahlar bir qayda olaraq belə əqli, mənəvi cəhətdən nəsə düşüş səviyyədə təmsil olunur. Mən bunu da qədər qəbul eləmirəm. Mən istəyirəm ki, bizim Azərbaycan nağıllarında o, belə deyək ki, yad məsələn nəfəslərdən gələn şah obrazı yox, birbaşa Azərbaycan təfəkküründən yaranan. Valideynlər həmin nağıl kitablarını alarkən uşaqların yaş səviyyələrinə uyğun alınmalıdır və onun alınarkən valideyn həmin kitaba diqqətlə incələməlidir, ondan sonra alınmalıdır. Mütəxəssislər naşirləri bu məsələdə ehtiyatlı olmağa çağırır. Uşaqlara nağıl lazımdır. Biri vardı, biri yoxdu ilə başlayıb, adətən yuxuya gedib göydən düşən 3 almanı kimin yediyini bilməyəcəyi qədər məsum nağıllar. Yuxusuna haram qatan, psixologiyasını zəhərləyən nağıllar yox. Sevda Rəsul qızı Cavad Mustafa Zadə Bəşir Rəhimov, Şəki, Zaqatala. Və sonda Xaçmazdan başlayan Lənkəran və İmişlidə keçirilən Möcüzə kəndə gəlir tədbiri çərçivəsində bugün Bərdədə qonaq olan Möcüzə kərvanı uşaqları sevindirməkdə davam edib. Xaçmaz, Lənkəran və İmişlidən sonra Bərdəyə də gələn Möcüzə kərvanını az yaşlılar böyük maraqla qarşıladı. Nəfis dadı və yüksək keyfiyyəti ilə sevilərək istifadə edilən möcüzə uşaqlar üçün maraqlı, əyləncəli şoular, yarışlar təşkil edərək onları ləziz təyamlara qonaq etdi. İmişlidə qonaq olan möcüzə uşaqlara Azərbaycan nağılları əsasında hazırlanmış tamaşa təqdim edərək sehirbaz şousu ilə təcrübləndirməyi bacardı. Tədbir ərzində uşaqlara kərə ləzzətli möcüzə ilə hazırlanmış ləziz təamlar təqdim edildi, face art və karikaturist isə az yaşlıların xüsusi marağına səbəb oldu. Uşaqlar çox əyləndirlər, çox yaxşı layihədir. Hələ də mən o möcüzənin təsirindən çıxa bilməmişəm. İstehlakçıların sevimlisi möcüzə bitki yağlarının kərə ətri tam təbiidir. Yüksək keyfiyyətli və təbii tərkibli kərə yağlarının ətrinin əlavə edilməsi ilə istehsal edilən möcüzə yağları ilə yeməklər daha dadlı və nəfis ətirli alınır. Gözləyin, möcüzə kəndə gəlir.
Və salam, sizə çatdırmaq istədiklərimiz bu qədər. Bu və ya digər xəbərlər barədə daha ətraflı məlumatları gün ərzində hər yarım saatdan bir xəbər buraxılışı təqdim edən ARB 24-dən də ala bilərsiniz. Sağ olun və bir daha axşamınız xeyir.